hakimiyyəti əvvəllər apardığı siyasi məhbusların ləhv də olsa azad edilməsi taktikasını dayandırıb tamamlayıb. Bu sözləri Müsavat Partiyasının başqan müavini Elman Fəhtəv partiyanın siyasi məhbuslar mövzusunda keçirilən dəyirmi masada dilə gətirib. İxtisasca hüquqşünas olan Elman Fəhtəv siyasi məhbus məsələsinin hələ də həll olunmamasından təəssüfləndiyini bildirib. Son bir ili desək və yaxud son 6 ay desək, ümumiyyətlə bu proses mövcud deyil. Əvvəllər beynəlxalq təşkilatları bu və ya hansısa danışıqlar və əməkdaşlıqlar yolu ilə müəyyən şəxslərin azadlığa qovuşması hallarını biz müşahidə edirdik. İstər Emin Milli, Adnan Hacızadə, istər Emin Vatatlıbayev hadisəsində olduğu kimi son dövrlərdə bu hadisədə heç bir anda baş vermir. Azərbaycanda adları siyasi məhbus siyasında olan bəzi fəalların vəkili olmuş Xalid Bağırov da tədbirdə söz alıb. Bundan çox danışmaq olar. Siyasi məhbus deyəndə biz konkret olaraq gözümüzün qabağına konkret həbs olunmuş şəxsi gətiririk. Amma siyasi məhbus elə bir şəxsdir ki, əgər ölkədə siyasi məhbus varsa, bu o deməkdir ki, ölkədə bütün insan hüquq və azadlıqları pozulur. Yəni, həm siyasiyyətlə məşğul olmaq azad, həm vicdan azadlığına. Bilirsiniz ki, həbs olanlarımızın xeyrisi vicdan azadlığına görə həbs olunurlar. Dindarlar olar, dindar olduqlarına görə həbs olunurlar. Müsavat Partiyasının fəalları olan Siraj və Fərəz Kərimlər 2014-cü ildə həbs olunub. Onların atası Raqif Kərimli də tədbirdə çıxış edib. Əfvin mənası nədir? Əfvi, cinayətkar əfv eləyərlər. Günahı olan əfv eləyərlər. Bu, uşaqların, tulan adamların o inançlı adamlardan tutmuş o siyasilərə qədər. Hamısı şəhidlənir, hamısı böhtanlar. Burada bunların nəyin, hansı cinayətini, hansı günahlarını əfv eləyirlər? Mən başa düşə bilirəm. Dəyirmi masanın moderatorluğunun partiyanın başqanı Arif Hacılı üstələnib. Elə Arif Hacılının da siyasi məhbuslar məsələsi ilə bağlı fikirləri diqqət cəlb edir. Həmin gün Yeni Müsavat qəzetinə müsahibə verən Müsavat Başqanı, Belarus Prezidenti Aleksandr Lukaşenkonun siyasi məhbusları əfv etdiyini diqqətə çatdıraraq Azərbaycan hakimiyyətinə çağırış etmişdi. O, Azərbaycan hakimiyyətindən siyasi və vicdan məhbuslarının azad olmasına çağırmışdı. Partiyanın gündəmə gətirmək istədiyi siyasi məhbuslar kimlərdir? Həbsləri siyasi fəaliyyətləri ilə və ya vicdan azadlığının pozulması ilə əlaqələndirilən fəallar siyasi məhbus kimi tanınır. Bunun üçün həm də gərək bəzi hüquq müdafiə təşkilatlarının siyasi məhbus siyasında adları qeyd olunsun. Beynəlxalq səviyyədə Amnesty International, Freedom House, Human Rights Watch kimi təşkilatlar həbs olunanları siyasi məhbus kimi tanımaq iqtidarındadır. Azərbaycanda bu işlə məşğul olan Sülh və Demokratiya İnstitutunun sonuncu siyasında 134 məhbus adı vardı. İndi Sülh və Demokratiya İnstitutunun direktoru Leyla Yunus, onun həyat yoldaşı tarixçi Arif Yunus, hüquqşünas İntiqam Əliyev, seçki mütəxəssisi Anar Məmmədli və başqa fəallar, jurnalistlər, bloggerlər beynəlxalq təşkilatlar tərəfindən siyasi məhbus kimi tanınır. Hökumət sözcüləri Azərbaycandakı siyasi məhbuslarla bağlı səsləndirilən bütün fikirləri rədd edir və heç kimin siyasi fəaliyyətinə görə təqib olunmadığını deyir. Bu fikirdə olan siyasətçilər, əfsuslar olsun ki,